Salam əziz dostlar, hər birinizi xoş gördük. Bugünkü dərsimiz ekonometrikadan unbiasedness and efficiency. Nə deməkdir bu? Meylsizlik və effektivlik. Müəyyən kəmiyyətlər var, hansı ki biz bura qədər keçdiyimiz qiymətlər vardı. Onlardan hansılardır? Riyazi gözləmə, təsadüf dəyişən riyazi gözləməsi, onun variansı və başqa kəmiyyətlər var, hansı ki onların effektivliyi və yəni bu kəmiyyətlərin, bu qiymətlərin effektivliyi və onların meylsizlik yəni meylsiz qiymətlər, meylsizliyini haqqında danışacağıq biz. Dərsə keçməmişdən qabaq hər birinizi kanalımıza abunə olmağa dəvət edirəm. Həmçinin də zəngiri düyməsini basın ki, yeni gələn videolara tez bir zamanda ulaşa biləsiniz və onları tez bir zamanda baxa biləsiniz. Kitabımız Introduction to Econometrics, 5th edition, dediyim kimi, Christopher Daugherty'nin kitabıdır. Bu kitabdan keçirik biz. Yenə də xatırladım, hər bir neçə dərsdən bir xatırladıram. Əgər siz keçdiyim bu dərslərlə qane deyilsinizsə, bu xırda qısa materialla kitabı əldə edib oradan geniş şəkildə də oxuya bilərsiniz və s. Yəni, başqa kitablar da tapıb oradan oxuya bilərsiniz. Demək olar ki, aşağı-yuxarı eynidir kitablar. Belə, unbiasedness and efficiency, meylsizlik və effektivlik. Ümumiyyətlə, biz analizlərimizdə, bu kursdakı analizlərimizdə daha çox 3 yəni, parametrlə rastlaşacaq, yəni, qiymətləndirmə parametrlə rastlaşacaq. Bunlar hansılardır? Meylsizlik, unbiasedness, efficiency, effektivlik, bir də consistency nə deməkdir? Ardıcıllıq. İlk iki nə üçün istifadə olunur? İlk iki daha çox finit, yəni bitmiş, yəni müəyyən bir sonlu bir kəmiyyətlər üçün istifadə olunur. Sonlu bir təsadüfi dəyişənlər üçün istifadə olunur. Lakin consistency isə, yəni bu belə deyək, ardıcıllıq isə daha çox yəni infinit, yəni sonsuz təsadüfi dəyişənlər üçün istifadə olunur. İndi bizim əsas burada indi birinci etapda öyrənəcəyimiz məsələ nədən ibarətdir? X ortanın riyazi gözləmənin X ortanın riyazi gözləmənin meylsiz qiyməti, yəni meylsizliyidir burada. Biz X-in riyazi gözləməsini biz keçmiş dərslərdə necə hesablamışdıq? Hər bir X1, X2, XN onları götürmüşdü. Onların nə eləmişdi? Yəni riyazi gözləmələrini bölüb N-ə və ortalamanın riyazi gözləməsini almışdı. Hər birinin ortalamalarının, yəni ortasının riyazi gözləməsini tapmışdı. Yəni biz əgər population, yəni böyük bir məcmu haqqında fikir bildirmək istəyirdiksə, orada müəyyən sample-lar götürürdük, eyni saydan ibarət olan sample-lar götürürdük və o sample-ları götürüb hər birinin riyazi gözləməsini hesablayırıq. O riyazi gözləmələr nə edirdi biz? Ümumi, yəni sample, neçə sample götürmüşsə, o sayı bölürdük biz və özümüzün nəyini alırdıq biz? Riyazi gözləməni alırdıq, yəni sample-ların riyazi gözləməsini alırdıq. Burada indi biz açıqlama verəcəyik. Biz keçən dərsdə necə izah etmişdik? Deməli, ilk əvvəl yəni burada n sayda götürmüşük, onları n-ə bölməli idi. Hər birini n bir bölünsün n. Bizə nə idi? Konstant idi. Bizdə sabit kəmiyyətdir. O sabit kəmiyyət təsadüfi dəyişənin əvvəlinə keçir və sonra hər bir təsadüfi dəyişənin cəminin riyazi gözləməsi tapır. Sonra hər birinin riyazi gözləməsini ayrıca cəmləyirik bir-birinə və nə yaranır? X1, X2, XN-lərin hər birinin ayrıca riyazi gözləməsi yaranır. Bu cəm bizə nə verir? N sayda riyazi gözləmə verir və onu böləndə N-ə nəyi verir bizə? Ümumi riyazi gözləmə verir. Biz həmişə özümüzü nə müəyyənləşdiririk? Biz müəyyənləşdiririk ki, X bizim götürdüyümüz təsadüfi dəyişən bizim yəni sample-dan, yəni seçmələrdən götürmüş riyazi gözləmələr cəmi, yəni ortalaması bizə nəyə bərabərdir? Biz fərz edirik ki, o bizim ümumi riyazi gözləmə, yəni population-ın riyazi gözləməsinə bərabərdir. Həmişə bunu belə fərz edirik biz. Demək, biz bir generalized estimator deyirik, ümumiləşdirilmiş bir qiymətləndirmə götürürük, z bir kəmiyyəti götürürük, funksiyası götürürük. Deyək ki, məsələn, x1-imiz var və x2-imiz var və x1-imizin və x2-imizin də nəyi var? Onların əmsalları var. Bunu belə başa düşək. Deyək ki, məsələn, biz nə edirik? Biz bir özümüz üçün bir telefon alırıq, məsələn, belə götürək, telefon alırıq. Yəni, bir mən yox, deyək ki, məsələn, çoxlu sayda insanlar özlərin üçün telefon alır. Yəni, bir tək öz misalımda verirəm, amma bunu belə nəzərə tutur, deyək ki, məsələn, telefon alırıq. Bizim üçün vacib olan kəmiyyətlər nələrdir? Bizim üçün vacib olan kəmiyyətlər nələrdir? X var və Y var da bizim üçün, düzdürmü? X var və Y var bizim üçün. Deməli, əgər biz götürürüksə, X nə kimi götürə bilirik biz? X-i götürürük.
deməli telefonun qiyməti kimi, düzdürmü? Telefonun qiyməti kimi. X1 olaraq, düzdürmü? X2 olaraq nə götürürük biz? X2 olaraq da götürürük telefonun belə deyək də imkanları kimi. Yəni telefonun yaddaş tutumu kimi. Biz nəyi optimallaşdırmalıyıq? Bizim üçün vacib olan nədir? Yəni bizim üçün vacib olan odur ki, telefonun qiyməti, bu qiymətlər var da, burada müəyyən qiymətlər var burada. Telefonun qiyməti minimum olsun, bizim istədiyimiz minimum olsun. Minimum qiymət çərçivəsində, bizim imkan verilən minimum qiymət çərçivəsində ən optimal biz nə alaq? Ən optimal telefon alaq. Deməli bizdə o telefonların, yəni müxtəlif sayları harda toplanacaq bizdə o optimum qiymət harda toplanacaq? Bu hissədə toplanacaq. Belə bir optimum qiymət, yəni burada müəyyən bir nöqtələr çoxluğu olacaq. Burada bir optimum qiymət biz tapacağıq biz. Ha, burada biz nə edəcəyik biz? X1-imiz var və X2-imiz var. Yəni burada yadda bir şey saxlamaq lazımdır ki, tətbiqi riyaziyyatda və tətbiqi riyaziyyatın tətbiq olunduğu elmlərdən, statistik olsun, ekonometrik olsun, fərq etməz, optimallaşdırma olsun, iqtisadi riyazi modelləşdirmə olsun, xətti proqramlaşdırma modelləri olsun, fərq etməz, qraflar nəzəriyyəsi, hər şey də eyni şeydir. Sizin burada hər şey 2 vurulsun 2 4 edir və bu belə də olmalı deyə belə bir şey yoxdur. Tətbiqi riyaziyyat məsələlərində qərar qəbul edən tərəf var. Qərar qəbul edən tərəf müəyyən bir qərarları çəkilər münasibətində verir. Məsələn, mən qərar qəbul edirəm. Mən deyirəm ki, mənim telefonum. Buna da bir əmsal verirəm. Deyək ki, məsələn, bir el əmsalı verirəm. Buna da bir əmsal verirəm. El əmsalı verirəm. Deyirəm ki, mənim üçün, mənim gözümdə bu da olsun 0.5. Bu da olsun 0.5. Yəni, hər ikisi 0.5 əmsalla, hər ikisinə bərabər nə verirəm? Çəki verirəm. Hər ikisi mənim üçün əhəmiyyətlidir. Həm qiymət əhəmiyyətlidir, qiymətin çox olmaması. Həmçində mənim üçün telefonun yaddaş tutumu əhəmiyyətlidir. Və burada bir müəyyən ortaq bir məxrəcə gəlib, mən öz telefonumu alıram. Amma ola bilər ki, məsələn, bilirsiniz, yəni imkan yaxşıdır. Yaxşı şərait var, imkan var, pul var, falan var. Mən deyirəm ki, birisi nə var? Mənim üçün, yəni, qiymət əhəmiyyətli deyil. Nə edirəm burada? Artıq burada 0.5 əmsal vermirəm buna. Yəni, bu faizlə də ola bilər. 50% qiymət vermirəm. Buna belə verirəm 20%. Çox əhəmiyyətli. Mənim üçün əsas nədir? Yaddaşdır. Yaddaş yaxşı olsun. Nə olacaq? Artıq qiymət yüzü gəlib bura çıxacaq. Buralarda bir yerə çıxacaq. Tamam? Yəni, belə bir qiymət əhəmiyyəti olmayacaq, amma yaxşı bir yaddaşlı telefon almış olacaq. Yəni, bu qiymətlər bu çərçivədə ölçülür. Yəni, qərarın qəbul edən tərəf qərar qəbul etdiyi o hansı sahələrdə qərar qəbul edirsə, yekun bir nəticə üçün hər bir qərar qəbul etdiyi məsələlərlə bağlı çəkilər verir, faizlər verir, fikirlər verir, əmsallar verir. Tamam? Bu əmsallar hamısı nə olur? 100% olur. Və 100% qərar qəbul edəndə hər hansı bir nüansları nəzərə alırsansa sən, hər bir nüansa sən nə verirsən? Bir müəyyən çəkilər verirsən. Bu çəkilər vasitəsilə sən nə edirsən? Öz riyazi məsələni də optimallaşdırırsan. Məqsəd funksiyası da optimallaşdırırsan. Burada da eyni qaydada da Z bizim funksiyamız var. Düşünün, bizdə burada Z var. Z telefon almaq istəyirik. Bizim nəticəmiz, bizim qərarımız nədir? Telefon almaq. Burada nədir? X1 nədir bizdə? Telefonun qiyməti. X2 nədir bizdə? Telefonun yaddaş tutumu. Lambda 1 və lambda 2 nə deməli? Çəkilərdir burada. Və bu çəkilərə uyğun olaraq belə bir funksiya vermişik və biz bu funksiyanı optimallaşdırırıq. Bu funksiyada yəni meylsizliyi tapırıq. Optimallaşdırma deməkdir ona, meylsizliyi tapırıq. Deməli, bunu necə edirik burada lambda 1 və lambda 2 üçün? Deməli, yenə də hər tərəf üçün, həm sağ və həm sol tərəf üçün nəyi tapırıq biz? Riyazi gözləməni tapırıq və riyazi gözləmə sağ tərəfin riyazi, sol tərəfin riyazi gözləməsi bəllidir. Sağ tərəfin riyazi gözləməsi nə deməkdir? Burada L1 əmsaldır və sabit kəmiyyətdir. Ona görə burada nə olur? Yəni burada cəmin riyazi gözləməsi sizə riyazi gözləmələrin cəmi yaranacaq növbəti mərhələdə. Sonra lambdalar mötərizə xaricinə çıxacaq və mötərizə xaricinə çıxandan sonra X1-in riyazi gözləməsi var və X2-nin riyazi gözləməsi var. Nə verir burada bizdə? Hər biri μx, μx, 2 dənə μx verir. Çünki biz ikisi də biz müəyyənləşdirdik ki, iki sample götürmüşsə, bizim iki sample-ın ikisinin də riyazi gözləməsi nəyə bərabərdir? Ümumi population-ın riyazi gözləməsinə bərabərdir. Ona görə burada nə alınır? Μx
eyni formada, yani biz onu elə assum eləmişik, belə bir fərz eləmişik, fərziyyə ilə çıxmışıq bu yola və mu x mötərizə xaricinə çıxır, nə alınır? Lambda 1 üstə gəlsin lambda 2. Əgər lambda 1 və lambda 2 hər ikisi 1-ə bərabərdirsə, bayaq dediyim kimi bizim generalized estimator nə deməkdir? Yəni ümumiləşdirilmiş qiymətləndirmə, yəni bu ki veririk z funksiyası vardır. Onun riyazi gözləməsi nədir? Meylsiz qiymət alır. Yəni nədir? Ümumi riyazi gözləməyə bərabər olur. Çünki biz müəyyən bir qiymətləndirmə, biz bir fərdik və bizim bir təsadüfi dəyişənlər götürmüşük. Deməli telefonun qiymətləri və telefonun nələri var? Onun parametrlərindən biri olan yaddaşı var. Bu yaddaşı qiymətləndirmə edərkən biz biz etmirik. Yəni çoxlu insanlar bunu edirlər. Bu çoxsu insanlar məcmudurlar. Biz onlardan bir fərdiyik. Yəni bizim etdiyimiz qərar o bizim kimi bir 10 nəfərin etdiyi qərarın nəticəsi, yəni o riyazi gözləməsi nəyə bərabər olur? Ümumi riyazi gözləmə. Bunu mən cross section üçün dedim. Time series üçün deyə bilərəm. Məsələn, hər il mən telefon alıram, hər il mən bu funksiyanı yerinə yetirirəm. 10 il belə olubsa, 11-ci il biz deməli təxmin edərkən bizim aldığımız qiymət nə olur burada? Müəyyən bir meylsiz qiymət alır. Əlbəttə ki, yəni hər bir şey meylsiz olmur, başqa məsələlər də var. Amma yenə də burada biz onu sübut etdik. Baxın burada. Biz meylsizi qiymətləndirmiş. Effektivlik nə deməkdir? Biz meylsizliyi başa düşdük. Ortadan meylsiz qiymət məsələsini başa düşdük. Effektivlik nə deməkdir burada? Effektivlik burada artıq bir fərqli bir göstəricidir. Effektivlik daha çox variansla ölçülür. Yəni effektiv qiymət variansla ölçülür. Gəlin effektivlik burada belə ölçək. Daha deməli riyazi gözləmənin ətrafında paylanmanın daha da sıx olması. Yəni probability density function deyirlər buna. Ehtimalın sıxlıq funksiyasının daha, yəni daha riyazi gözləmənin ətrafında daha sıx paylanmasından söhbət gedir. Burada yəni riyazi gözləməyə yaxın olan qiymətlərin, görürsüz burada, riyazi gözləməyə yaxın olan qiymətlərin daha çox olması. Bax burada daha çox olması. Birinci də A estimator da daha azdır, çünki daha çox səpələnib ətrafa, amma ikinci də B estimator daha nədir? Dikdir burada. Daha yaxın paylanma gedib. Demək, biz burada göstərib A və B var burada. Bu ikisindən daha effektivi nədir? Əlbəttə ki B estimatordur. Biz bunu necə hesablayırıq? Biz bunu hesablayırıq variansla, varians göstəricisi ilə. Varians göstəricisi bir də z bərabərdir lambda 1 vursun x1 üstə gəlir, lambda 2 vursun x2. Təsəvvür edin, yenə də şuurunuzda düşünün, nə o telefona almağa qərar vermə məsələsini düşünün. Lambda 1 əmsalımız var bizim və lambda 2 əmsalımız var. Biz bunun variansını hesablayırıqsa, effektivliyini hesablayırıqsa nə olur? Z, yəni bizim funksiyamız varsa, onun riyazi variansı bərabərdir nəyə? İki kəmiyyətin, yəni sağ tərəfin variansına bərabərdir. Bu varians nəyə bərabər olur? Biz bilirik bunu. Varians lambda 1 x1 üstə gəlsin, varians lambda 2 x2 üstə gəlsin, 2 vurulsun kovarians onlar arasındakı kovariansa. Onlar arasındakı kovarians sıfıra bərabərdir. Niyə? Çünki biz iki dəyişən arasında əlaqəsiz götürürük. Yəni iki dənə müxtəlif biz şey götürmüşüksə, deməli z özü iki dəyişənin birləşməsindən əmələ gəlirsə, çünki bizim qərar verdiyimiz məsələ iki bir-birinə asılı olmayan kəmiyyətin deməli cəmindən əmələ gəlibsə, cəmlənməsindən əmələ gəlibsə, deməli burada nə olacaq burada? Kovariansular arasındakı kovariansa sıfıra bərabər olacaq. Biz bunu belə düşünürük və yenidən sonra nə yaranır? Varianslarda lambda 1, lambda 2 hər biri bir kəmiyyət olduğu üçün, yəni bir sabit kəmiyyət olduğu üçün o kvadratinlə mötərizə xaricinə çıxır və lambda 1 x1-in variansı və x2-nin variansı burada meydana çıxır. X1-in və x2-nin variansı yenə də biz nəyə bərabər edirik? Ümumi o toplumun, yəni variansına bərabər edirik. Ona görə bu varians mötərizə xaricinə çıxır və lambda 1 üstəkə lambda 2 olur. Lambda 2-ni nə ilə əvəz edə bilərik? 1 çıxsın lambda 1-in kvadratını əvəz edib və belə bir funksiya əmələ gətirə bilərik. Burada məsələ nədir? Biraz dərinə getsək, orta məktəbdə deməli funksiyanın birinci törəməsi vardı, sonra funksiyanın ikinci törəməsi vardı. Birinci törəməsi nəyi bildirirdi onun? Biz tapırdıq ki, onun deməli
Deməli, birinci törəməsini tapırdı. O törəməsində de funksiyanın artımı idi. İkinci törəməsi nə idi onun? İkinci törəməsi artıq onun minimum nöqtəsidir. Yəni hansı nöqtədə minimum nöqtə alır? Yəni minimum nöqtə nə deməkdir? Ən optimal nöqtədir. Elə bir nöqtədir ki, orada lambda 1 də lambda 2 də bərabər olur nəyə? Bir-birinə bərabər olur. Ən minimum nöqtə. Bizim qərarımızda ən minimum nöqtə nə ola bilər? Hər iki şeyə, çəkiyə eyni, hər iki deməli dəyişənə, hər iki bizim o qərar qəbul etmək üçün independent variable-lara deyildi, o təsadüfi dəyişənləri verdiyimiz əmsallardır. Və hər bir əmsala da bərabər qiymət veririk burada. Biz, belə deyək də, rasional bir şəxs kimi çıxış edirik ki, mənim üçün, belə deyək də, telefonun qiyməti də eyni dərəcədə əhəmiyyətli nə ilə? Telefonun yaddaşı ilə eyni dərəcədə əhəmiyyətlidir mənim üçün. Ona görə burada birinci törəmə alanda onu alırıq. Və burada yəni x1 lambda 1-in kvadratı üstə gəlsin, 1 çıxsın, lambda 1-in kvadratı, yəni onun elə bir ki geri qalan payının kvadratı və belə bir funksiya alırıq. Və bu funksiyanı nə edirik biz? Bu funksiyadan törəmə alırıq. 2 lambda 1 kvadratı çıxsın, 2 lambda 1 üstə gəlsin 1, bundan törəmə alırıq. Nəyə nəzərə alırıq? Tapırıq ki, yəni lambda 1 özü nəyə bərabərdir? Lambda 1 burada nəyə bərabər olacaq? 0.5-ə. Əlbəttə ki, o biri hissəsi də 0.5 olacaq. Əgər lambda 1-i tapdıqsa, 0.5-dirsə, 1 çıxılsın lambda 1 də nəyə bərabərdir? Lambda 2-ni verir də 0.5-dir. İkinci iki qat törəmə, ikinci törəmə alanda, iki qat törəmə alanda isə artıq ikinci dərəcənin törəmə alanda isə burada nə olur? Artıq 4 alır. Bu 4 nöqtəsi nədir bizdə? 4 nöqtəsi bu funksiyada bizim minimum nöqtəmizdir. Minimum nöqtəmizdir. Minimal qiyməti almaq üçün əldə etdiyimiz nöqtə. Yəni bizim minimumumuz var. Yəni bizim aldığımız ikinci belə deyək də qiymət, yəni pozitiv olduğu üçün, yəni ikinci törəmə bizim pozitiv olduğu üçün minimum qiymət aldıq. Və onu vizual olaraq qrafiki şəkildə də görmək olar. Lambda 1-in, yəni qiymətlərin paylanmasında ən minimal nöqtəsi görürsünüz. Ortalama lambda 1 və lambda 1 burada funksiya lambda 1. Funksiya lambda 1 yəni lambda 2-dir. Ən minimal nöqtə nə deməkdir? Ən belə optimal nöqtə hər birinin, yəni 0.5-ə bərabər olan hissəsi bax bu hissədir. 0.5-ə bir. Əlbəttə ki, yəni qərar qəbul edən tərəf 0.2 bunu verib, o birini 0.8 ala bilər və s. bu formada, yəni optimal qiymətlər ala bilər. Bu da optimal qiymətlərin paylanmasıdır. Bu da bir. Yəni tam olaraq 0 versək buna, desək ki, məsələn, birisinə var, mənim üçün telefonun qiymətinin heç bir əhəmiyyəti yoxdur. Əsas şey olsun. Deməli, siz burada ən maksimal qiymətə yəni telefonu alacaqsınız, çünki ən yaxşı yaddaşı olan telefonu istəyirsiniz. Burada bu önəmlidir. Mən yenə də iqtisadi riyazi modelləşdirmə məsələlərindən misal gətirirəm. Ona görə verdiyim misal onun üzərindədir. Ekonometrik məsələlərə girdikcə orada görəcəksiniz ki, yəni başqa məsələlər də bu şeyə təsir edir. Meyilsizliyi, effektivliyi nə deməkdir? Ona təsir edir. Sadəcə bu effektivlik, meyilsizlik, həmçində ardıcıllıq bizim fərz etdiyimiz bir şeydir. Amma əlbəttə ki, meyilli qiymət də olur. Meyilli qiymət olanda nələr yaranır, nə problemlər yaranır, qarşıda getdikcə bunları izah edəcək. Gördüyünüz kimi, burada onun qiymətinin variansını da minimallaşdıranda, yəni unbiasedin variansını minimallaşdıranda hər birinin qiymətini 0.5 almış olur. Yəni ən optimal nöqtəsinin, minimum nöqtəsində ən optimal nöqtəsinin 0.5 qiymətini alırıq. Belə əziz dostlar, videomuza baxdığınız üçün sizə təşəkkür edirik. Kanalımıza yenə də xatırladıram sizə, abunə olun. Videolarımıza tez bir zamanda ulaşmaq üçün zınqrov düyməsini basın. Növbəti videolarla sizin görüşünüzə gələcəyik. Təşəkkür edirəm. Sağ olun.